Müştərilər soruşurlar, Kəlbəcər stolunu almaq istəyirəm, Kəlbəcər dəstini almaq istəyirəm, amma Kəlbəcər sözünü deyə bilmirəm. Xaricdə yaşayan soydaşlarımızla reportajlarımız davam edir. Baku TV bu dəfə Amerikada yaşayan soydaşımız AVR şirkətinin təsisçisini tapdı. Amerikada mebel şirkətini işlətmək çətin məsələdir və bu mebel şirkəti digərlərindən nə ilə fərqlənir? Maraqlıdırsa, bizi sona kimi izləyin. Bir il Türkiyədə Sivas şəhərində yaşadım. Təhsilimi Çinə transfer elədim. Amerika Birləşmiş Ştatlarında Vaşinqton şəhərinə köçür bir müddət Amerikanın ən böyük bankı sayılan Chase Bankda kompüter mühəndisi kimi işə başlayır. Ondan sonra Çində 4 il yaşadıqdan sonra 2015-ci ildə Amerikaya gəldim. Ən böyük şey Amerika bazarını tanımamaq, Amerika insanlarını tanımamaq. Böyük şirkətlər də Amerikalı kimi davranmayıb, Azərbaycanlı və ya bir Türk kimi davrananda çox rahat bir şəkildə irəliləmək olur. Sonra ən böyük sığorta şirkəti IT departamentinin rəisi işləyir. Böyük şirkətlərə gələnə qədər çox çətin yollardan keçir, amma o ora gəldikdən sonra, yəni orada qalmaq və ya və orada işləmək, insanlarla münasibət qurmaq elə bir çətin olur. Elə bir havası var ki, ölkənin. Bura girdikdə sən də o tənbəlliyə qapılırsan, artıq o rahatlığa qapılırsan. Gözəl bir evdə yaşayıb, gözəl bir maşın sürdükdən sonra tamam bir rahatlığa qapılıb, o tənbəllik hissi Amerikada yəni, çox rahat bir şəkildə olur. Yəni o tənbəlliyə qapılmayıb, zaten öz performansını, %100-ünü işə verdikdən sonra çox rahat bir şəkildə qalxa bilirsən. Səbuhi bəyin böyük AVR Holding şirkətində mebellər fərqli mebellərdir. Fərqlilik nədir? Fərqlilik ondan ibarətdir ki, burada mebellərin adları Qarabağın cənnət guşələrinin adları ilə bağlıdır. AVRS bizim ailə şirkətimizdir, yəni atamdan gələn şeydir. Müştərilər soruşurlar, onlayn satış olanda bəzən zəng edirlər bizim menedzərlərdən soruşurlar ki, bu stulu məsələn atıram, Kəlbəcər stulunu almaq istəyirəm, Kəlbəcər dəstini almaq istəyirəm, amma Kəlbəcər sözünü deyə bilmir. Orada bir gülüşmə olur, ondan sonra ya menedzər soruşur, ya özü soruşur ki, məsələn, Kəlbəcər nədir, nə həmin şəhər haqqında bilgilər verilir. Sözsüz ki, Azərbaycandan kənarda yaşasa da ürəyi daim Azərbaycanla döyünür. Azərbaycan haqqında düşünəndə ən çox kəndimiz üçün darıxıram. Balaca olanda Oğuzun Filfilli kəndi var. Ora üçün darıxıram, nənəm üçün darıxıram. Təbii ki, atanam üçün darıxıram, yoldaşım üçün darıxıram, dostlarım üçün darıxıram. Şəhərimiz Mingəçevir üçün çox darıxıram. Əslində, Amerikada yaşamaq belə nəhəng şəhərdə baş çıxarmaq qəhrəmanlıqdır. Səbuhi Nəsibov gənclərə arzusunu, məsləhətini də unutmadı. Amerikalıların sözü var, never give up. Yəni, heç vaxt vazgeçməsinlər. Yəni, özlərinin üstündə işləsinlər. Bax belə, Baku TV qürbətdə yaşayan uğur qazanan soydaşlarımızı sizə tanıtmaqda davam edir.